Geniş miqyaslı komanda qərargah təlimləri çərçivəsində Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti yaradılmasının il dönümü qeyd edilən cəbhə boyu zonada yerləşən hərbi hissələrdən birinin ön xətt bölmələrində olublar. Bölmələrin döyüşə hazırlıq səviyyəsini yoxlayan Müdafiə Naziri Ermənistan Silahlı Qüvvələrinin üzbəyüz yerləşən mövqelərini müşahidə edib və müvafiq tapşırıqlar verib. Sonda ön xəttdə döyüş növbəsi çəkən hərbi qulluqçulara qiymətli hədiyyələr təqdim edilib və onlarla çay süfrəsi arxasında söhbət aparılıb.